1915-1920-ci illərdə İğdır və kəndlərində minlərlə sakin ermənilər tərəfindən qətlə yetirilib. Soyqırımından sağ çıxanlar isə doğma torpaqlarını tərk etməyə məcbur olublar. Bu faciədə şəhid olan türklərin xatirəsi 1999-cu ildə yaradılan abidə və muzey kompleksi ilə əbədiləşdirilib. 1997 yılında bir sempozyum yapıldı. Uluslararası bir Ermeni sempozyumu. Bu sempozyuma bir sürü bilim adamları katıldı. Katılan bu bilim adamları ortak görüşü şu oldu. Ermeniler bu bölgede katliam yapmışlardır. Bu katliamı Erzurum'da, Van'da, Anadolu'nun çeşitli yerlerinde görmemiz mümkün dediler. Ve ondan sonra da bir karar alındı. Özellikle Hak Mehmet, Oba, Gedikli köylerindeki katliam ortaya çıktı. Bilim adamları geldi, yabancı bilim adamları geldi. Burada bir toplu mezarı açtılar ve bu mezarların Türklere ait olduğunu ispatladılar. Ondan sonra da karar alındı ki Iğdır'da bir anıt yapılsın. 43,5 metrelik soyqırımı abidesi Türkiye'de en hündür monumenttir. Abidədəki qılınclar günahsız insanları soyqırımından xilas etmiş Türk ordusunu, onun şəhid və qazilərini simvolize edir. Ayrıca bu anıtın diğer bir özelliği de şudur. Üst kısımda göreceğiz, orada 5 tane kılıç vardır. Bu 5 kılıç Türk'ün duruşunu anlatıyor, barıştan yana olduğunu anlatıyor ve o oradaki kılıçların kabzalarında da Türklerin Hun Devleti'nin, Göktürk Devleti'nin, Osmanlı Devleti'nin, Türkiye'nin askerlerinin sembolü vardır. Kompleks, abidə və muzey olmaqla iki hissədən ibarətdir. Muzeydə ermənilərin türklərə qarşı törətdikləri soyqırımları təsdiqləyən sənədlər nümayiş olunur. Muzeydə ermənilərin törətdikləri soyqırımı, tarixi sənədlər, qətliamda istifadə edilən vasitələr, kütləvi məzarlıqlardan əldə edilən digər əyani sübutlar, həmçinin şahid xatirələri ilə təqdim edilir. Burada eyni zamanda ermənilərin qondarma soyqırımı iddialarının əsasız olduğunu təsdiqləyən çoxsaylı materiallar da var. Muzeyin bu hissəsi İstiqlal müharibəsinin əfsanəvi Şərq cəbhəsi komandanı Kazım Qarabəkir Paşaya həsr edilib. Burada Ulu Öndər Heydər Əliyevin Naxçıvanda Kazım Qarabəkir məscidinin açılışındakı iştirakı ilə bağlı fotoşəkillərə də rast gəlmək mümkündür. Muzeyin bu hissəsi isə erməni terrorunun üç üzünü açır. Belə ki, bu salonda 1974-1986-cı illər arasında erməni terror təşkilatları tərəfindən şəhid edilən türk diplomatlarla bağlı materiallarla tanış oluruq. Yerli sakinlərlə yanaşı, hər il ətraf bölgələr və xaricdən gələn minlərlə insan İğdırdakı soyqırımı, abidə və muzey kompleksi ilə tanış olur. Buraya İğdır'a ailemle bir gezməyə gəlmişdik. Gezərkən də bu müzeyə uğramamız mutlaka gerektiğini söylemişlerdi. Gerçekten çok güzel bir müze yapılmış burada. Burada Türklerin eskiden nasıl bir katliama maruz olduğu, nelerle karşılaştığını, müzede birçok şey yansıtılıyor. Gezerek bunları tek tek gördük. Bir daha o tarihlere döndük. Yine içimiz çok acıdı. Türkiye ile Ermenistan arasındaki normallaşma prosesi müsbət nəticələr verərsə, iki ölkə arasındaki gediş-gəlişdə İğdır xüsusi rol oynayacaq. Bölgədə daimi sülhün bərqərar olması üçün səylər davam edərkən, tarix də unudulmamalıdır. İğdırdakı soyqırım, abidə və muzey kompleksi bu regionda baş verən hadisələri unutturmayacaq mühüm əsərlərdən biridir. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İğdır.